Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov 3-5 il bundan öncə vəyin olan şəxslərin hal-hazırda bir dəfəli ödəməni, yəni 190 manat ala bilməyəcəklərdən dair gəzən söz-söhbətlərə aydınlıq gətirdi. Anar Kərimov vəyin olub, ancaq 190 manat almaq istəyən vətəndaşlara şərtləri açıqladı. Belə ki, ilk növbədə vətəndaşın vəyini varsa, amma uzun müddət istifadə etmirsə, əvvəlcə ona xitam vermək lazım olduğunu, daha sonra 190 manat almaq üçün müraciət etməyin mümkün olduğunu bildirdi. Bu zaman sistemdə həmin şəxslərin məlumatları yoxlananda o adamın adında aktiv vəyin çıxmayacaq və vəsait alacaq. Anar Kərimov aktiv vəyini olan şəxslərə 190 manat müavinətin verilməyəcəyini də vurguladı. Sonda isə Anar Kərimov müraciət edən şəxslərə müsbət və ya imtina cavablarının mütləq şəkildə gələcəyini, imtina gələn şəxslərə isə bunun səbəbinin də qeyd ediləcəyini bildirdi. Xatırladaq ki, proqram tətbiqinə isə aprelin 7-sində başlanılır.